Son 10 gündə Azərbaycanda koronavirusa 40.572 yoluxma faktı qeydə alınıb. Yoluxma sayı təhlükəli həddə çatıb. Nəzərə alaq ki, bütün xəstəliklər soyuq aylarda daha çox yayılır. Ona görə də bu aylarda iki qat diqqətli olmalıyıq. Bu xəstələrdə klinik şikayətlər qızdırma, temperaturun olması, öz ürək, boğulma, təngə nəfəslik, dadbilmə, qoxubilmə hissiyatının itməsi ilə bağlı, kəskin ümumi zəiflik, əzələ ağrıları ilə bağlı müraciət edən xəstələrdir və xəstələrin müəyyən qismində boğulma, təngə nəfəslik boğulma daha çox olur və xəstələrin oksigenə ehtiyacları olur. Əl ən çox virus saçan mənbədir. Dezinfeksiya etməmişiksə əllərimizi üzümüzə, gözümüzə, burnumuza və ağzımıza toxundurmamalıyıq. Yaxından salamlaşma, qucaqlaşma kimi adətlərimizi müvəqqəti unutmalıyıq. Maska taxmalıyıq və immunitetimizi gücləndirən qidalar qəbul etməliyik. Tək tərəfi maska taxması bizi və ya qarşı tərəfi qorumur. İki tərəfi maska taxması isə tam şəkildə bizi virusdan qoruyur.